Xəbəri rəsmi YouTube kanalının dəyərli izləyiciləri hər vaxtınız xeyir. Videomuzu bəyənib yorumlarda dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Nazirlər Kabinetinin əməkliyyat vasitələrinin parklanmasına görə ödənişin məbləği əbarədə qərarı bugündən qüvvəyə minib. Bununla bağlı Başnazir Əli Əsədov iyunun 25-də qərar imzalayıb. Qeyd edək ki, qərar dövlət avtomobil yollarında təşkil edilmiş parklanma yerlərinə şamil edilir. Nəqliyyat vasitələrinin parklanmasına görə ödənişin məbləği yalnız dövlətə məxsus parkinglərdə qüvvədə olacaq. Avtomobillərin parklanmasına görə maliyyə dövriyyəsinin şəffaflaşdırılması, rəqəmsallaşmanın və istifadə rahatlığının təmin edilməsi məqsədilə ödənişlərin yalnız nağdsız qaydada həyata keçirilməsi nəzərdə tutulur.